Müştərimizin dəsmal sifarişini yığarkən dedim sizə də bir video çəkiliş eləyim. Deməli, burada Maysendor brendinin fərqli dəsmal çeşidləri var. Burada indi göstərdiyim modelimiz Maysendorun altılı modelidir. Çay dəsmalıdır. Çox keyfiyyətlidir. Bilirsiniz, Maysendor firmasını işlədən xanımlar bilir. Baxın, belə altılı dəstir və burada da göstərirəm əks tərəfini. Altısı bir yerdə, dəyərli xanımlar, 40 manatdır. Daha sonra öz diləyin yeni gəlmiş çay dəsmalları var xanımlar. Bunlar bir-bir, yəni içərisində bir ədəd olur. Bax, burada da fərqli rəng çeşidləri var. Etiketini göstərirəm burada. Əlavə bunun 5-6 rəngi var. Bu mavi rəngidir. Digər rəngləri, bax belə boz rəngində var. Üzərində biraz naxış da biraz fərqlidir. Materialları onu söyləyim ki, vafli materialdır və suyu əla çəkirlər. Daha sonra krem rəng var burada. Yenə bəzəyi biraz fərqlidir, amma materiallar eynidir. Və daha sonra bir də çəhrayı, arxadakı da çəhrayı rəng tonudur. Baxın, bu cür çox qəşəngdirlər. Bir ədədi 8 manat təşkil eləyir. Şəhər daxil çatdırmamızda ödənişsizdir. Sifarişlərinizi verə bilərsiniz. Keyfiyyət dəsmal istəyirsinizsə.